Azərbaycan ordusunda silah, döyüş və xüsusi texnikanın payız-qış mövsümündə istismar rejiminə keçirilməsinə dair kompleks tədbirlər davam etdirilir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Kompleks tədbirlər zamanı döyüş və xüsusi texnikanın yanacaq sülkü materialları payız-qış mövsümünə uyğun dəyişdirilir. Elektrik və hidravlik sistemlərin istismara yararlılığı yoxlanılır. Bundan başqa texnikaların üzərində və bölmələrdə olan silahların və döyüş sursatlarının texniki vəziyyəti yenidən nəzərdən keçirilir.